Cəbrayılın Cocuq Mərcanlı kəndinin Qarabağa qayıdışın ilk ünvanı adlandırılması özünü doğrultdu. İkinci Qarabağ savaşında ilk azad edilən kəndlər elə bu istiqamətdə oldu. Ətraflı növbəti reportajda. ...44 günlük savaşın ilk günlərindən Böyük Mərcanlı və digər kəndlərin azad edilməsi Cəbrayıl istiqamətində döyüşən hərbçilərimizin cəsarəti və hazırlığı sayəsində mümkün oldu. Darmadağın edilən isə təkcə keçilməz olduğu iddia olunan düşmən sədləri, istehkam qurğuları və Ermənistan ordusu deyildi. Onların arzuları və bu torpaqlara yatırdıqları sərmayələr də yarımçıq qaldı. Cəbrayılın Məzrə kəndinin ərazisindəyik və gördüyünüz kimi ermənilər o qədər arxayınlaşmışdılar ki, bu tablonun arxasında hasar alınmış ərazidə heyvə bağı salmışdılar və Azərbaycan ordusu buranı azad etdikdən sonra onların bu arzuları da gözlərində qaldı. O qədər çox vaxt keçməsə də yol, işıq və digər infrastrukturun sürətlə qurulduğunun şahidi oluruq. Ərazilər partlanmamış hərbi sursatlardan tam təmizləndikdən sonra bu yolla yalnız hərbçilər və media nümayəndələri deyil, 27 illik məcburi köçkün adından xilas olmuş Cəbrayıl sakinləri də səfər edəcəklər. Rayonun girişində isə bir ədəd vurulmuş erməni tankı çıxır qarşımıza. Tankın hərəkət istiqamətindən bilinir ki, ermənilər Cəbrayıldan qaçarkən Azərbaycan ordusunun sərrast atəşi ilə vurulub. Və yəqin ki, bu tank elə burada da qalacaq. Azərbaycan ordusunun qəhrəmanlıq tarixinin bir səhifəsi kimi. Təkcə qələbə paradındakı qənimət və texnikaların yox, eləcə də düşmənin qoyub qaçdığı avtomobillərin nömrə nişanlarının nümayişi də bəs edir ki, Ermənistan ordusunun itkiləri və miskin vəziyyətə düşməsinin miqyasını görək. Dağıdıcı və təcavüzkər Ermənistanın fonunda qurucu Azərbaycanın və onun güclü ordusunun əzəməti isə tarixə yazıldı. Cəbrayılın rayon mərkəzindəyik. Məzar daşını oxşayan daşın üzərində Cəbrayılın o uydurma adı, erməncə uydurma adı yazılmışdı və Azərbaycan ordusu bu əraziləri geri qaytarmaqla Cəbrayıl rayonunun adını da özünə qaytardı. Şöhrət Eyvazov, Vüsal Quliyev, İTV Xəbər, Cəbrayıl.